Bilmirdim gün düşer dumana çənə. Şeirimi, sözümü gözləyənim var. Bilmirdim bu qədər hədəfəm sənə. Bilmirdim arxamca izləyənim var. Bilmirdim ot basan cığırın, izin, yanına təkcə mən inə bilərəm. Bilmirdim həyatda bir ümitsizin, ümit işığına dönə bilərəm. Bilmirdim ürəyim danışar, dinər, sönmüş bir ocağa qor sala bilər. Bilmirdim bir şeirim ümidə dönər, bir misram bir qəlbə nur sala bilər. Bilmirdim durmusan sınaq önündə, başımın üstündə naz havası var. Bilmirdim ömrümün payız günündə, şeirimin, sözümün yaz havası var. Bilmirdim dağların əriyən qarı, sel olub axsa da dayana bilər. Bilmirdim bir qəlbin dərdi, qübarı, şeirimlə ümidə boylana bilər. Bilmirdim ürəyə axan göz yaşı, bir qəfil xəbərin acısı imiş. Səadət insanın ögey qardaşı, qəm isə vəfalı bacısı imiş. Bilmirdim ümidin neçə ucu var, atlını atından saldıra bilər. Bilmirdim şeirimin şəfa gücü var, xəstəni yataqdan qaldıra bilər. Bilmirdim ömrümü darayar kimsə, özüm taleyimə gülürəm indi. Bilmirdim məni də arayar kimsə, bunları bilmirdim, bilirəm indi. Bilmirdim məni də arayar kimsə, bunları bilmirdim, bilirəm indi.